Məsəl üçün, insan bir gün, iki gün yuxu yatmasa, görürsən, solğunlaşır, yorulur bədəni, istirahətə ehtiyacı olur. Ya bir başqa fiziki iş görsə, ya bir başqa bir məsələlərdə insanın bədəni yorulur. Bəzən görsən, hadisələr, sıxıntılar, bəlalar, imtihanlar insanın qəlbini yorur. Necə eləyək ki, bizim qəlbimiz solğunlaşmasın? İmam özü buyurur yolunu, buyurur, Fəbtəğu ləhə təraifəl xikəm. İmam buyurur, qəlbləriniz yorulmamaq üçün hər dəfə ona yeni hikmətlər verin. Hər gün bir ayə ilə də olsa qəlbivi diri saxla. Bir hədislə də olsa qəlbivi diri saxla. Bir məsumun duasının bir cümləsi ilə də olsa, bir bəndi ilə də olsa, çalış qəlbivi məsumların kəlamları ilə, yeni kəlamları ilə diri saxlayasan. İmam buyurur, qəlbin ölməməsi üçün, yorulmaması üçün gərək ona hər gün yeni-yeni hikmətlər verəsən qəlbə. Yoxsa bədən kimi insanın ruhu da başlayacaq sıxılmağa. Bir də görəcəksən, ruhiyyədən düşüb, artıq heç məscidə gəlməkdən də həzz ala bilmirsən. Evdə oturmusan, boş vaxtın var, ürəyin sıxılır, açasan bir səhifə Quran oxuyasan. Bəlkə də insanın olub da, insanda olur belə hallar. Görsən, vaxtın var, 100 dənə salavat nə olan şeydir ki, insanın ürəyi istəmir, götürsün onu zikr eləsin. Niyə? İmam buyurur, çünki qəlbivi hər gün tərabətləndirmirsən. Hər gün yeni-yeni kəlamlarla, hikmətlərlə elə-elə qəlbin solmasın, gedib o vəziyyətə düşməsin. Gərək diqqətli olsun insan. Hər gün yeni bir sözlə qəlbini gərək diri saxlasın. Mən bir balaca bu imamın bu cümləsini istəyirəm, bir neçə dəqiqə biraz şərh eləyim. İnsanda üç növ tanışlıq var. Deyiblər, insanda üç tanışlıq mənbəsi var. İnsan, üç cür mərifət var insanda, tanışlıq var. Biri hissi tanışlıqdır, biri əqli tanışlıqdır və biri də qəlbi tanışlıqdır. Bu üç tanışlıq, üç mərifət, üçü də mənbəsi insandadır. İnsan birinci növbədə ətraf aləmlə ki tanış olur, bu hissi tanışlıqdır. Hələ burada əqlin heç bir funksiyası yoxdur. Tam şəkildə o 5 dənə hiss üzvümüz ki, bizə verilib, onların vasitəsi ilə özümüzdən ətrafı başlayırıq kəşf eləməyə. Baxırıq, eşidirik, əl sürtürük, dadırıq. Bu kimi şeylərlə, hissi tanışdıqlarla birinci özümüzdən kənarı bir müşahidə eləyirik. Allah Quran-ı Kərimdə bunun barəsində buyurub. Bu üç tanışlığın üçü barəsində də ayə var Quranda. Hissi tanışlıq üçün Allah buyurur, Əxrəcəkum min butuni ummahatikum la ta'lamuna şey'an. Və cəalə ləkumus səmə vəl bəsərə vəl əfidə. Allah buyurur, siz dünyaya gələndə heç nə bilmirdiniz. Mən nə edim? Sizə göz verdim, sizə qulaq verdim, eşitmə qabiliyyəti verdim, nəinki qulaq. Ayənin əslinə baxsanız, demir göz verdim, deyir sizə görmə qabiliyyəti verdim. Göz başqa şeydir ya, görmə qabiliyyəti verdim, eşitmək qabiliyyəti verdim. Yəni sizi birinci o hissi tanışdıq ki var, ətraf aləmlə tanış olasınız. Onları verdim ki, birinci özünüzdən kənara bir kəşf eləyəsiniz. Birinci buyla. Bunlar olmasa insan heç bir şeyi dərk eləyə bilməz. İnsan kör olsa ki, heç nə görməyəcək. Kar olsa, heç nə eşitməyəcək. Nə isə dərk eləmək üçün birinci növbədə bunlar lazımdır insana. İkincisi, əqlin tanışlığıdır. Ağlın tanışlığıdır. Əqlin işi nədir?
Əqlin işi budur ki, hissin işini tərkibə bölür, başlayır dərk eləməyə. Ağlın funksiyası budur. Bizim hissi üzvlərimiz ki var, tanışdıq ki var, o hissi tanışdıqla. Bizim ağlımız başlayır oradan bizə siqnal verməyə ki, bu şirindir, bu acıdır, bu turşdur, bunu yemək olar, bunu yemək olmaz. O hissi tanışdığımız ki var, məsəl üçün mən dad bilmə hissi, dad bilməm ötürməsə ağla, ağlım dərk eləməyəcək. Və ağlım dərk eləməsə dilim də bir dad bilməyəcək. Bunlar başlayır bir-biri ilə əlaqə yaratmağa. Bu artıq əqli tanışdıqdır, əqli mərifətdir. Qulağım səs eşidir. Ağlıma ötürməsə, ağlım bilməyəcək. Ağlım cavab verməsə mənə, qulaq bilməyəcək ki, bu eşitdiyim söz yaxşı sözdür, ya pis sözdür. Onun yaxşı ya da pis olmasın qulaq təyin eləmir ki. Onu ağıl təyin edir. Amma qulağın vasitəsilə qulaq eşidib ötürür ağla, ağıl sənə deyəcək ki, bu yaxşıdır, ya pisdir. Bu qeybətdir, ya qeybətdir. Hissi tanışdığımı ötürürəm ağla, əqli mərifət artıq orada başlayır dərk eləməyə ki, bu yaxşıdır, ya pisdir. Bir dənə almadır, görürsən, Newton bir dənə almanın yerə düşməyinə baxır, əqli ilə dərk eləyib qanun kəşf edir. Birincisi, hissi tanışdığı idi. Gözü ilə gördü, gördü ki, ağacdan alma düşdü yerə. Bundan sonraki hissin işi deyil, bundan sonraki artıq əqlin işidir. Əqli ilə başladı fikirləşməyə ki, bu alma ki, ağacda dayanmışdı. Oradan ki, qopdu, o göyə də qalxa bilərdi. Ola bilərdi, qopsun, başlasın uçmağa. Amma qopdu, yerə düşdü. Başladı fikirləşməyə, demək, yerdə bir cazibə var. Onu yerə çəkən bir qüvvə var ki, o gəldi, düşdü yerə. Hissi mərifəti ilə əqli mərifətini birləşdirdi, qanunu kəşf elədi ki, demək, yerdə cazibə qanunu var. Maddəni cəzb edir, çəkir yerə. Ya bir başqası suyun 100 dərəcədə qaynamasını kəşf eləyib, aparıb 20 dənə də yerdə, 30 dənə də yerdə, fərqli-fərqli yerlərdə aparıb, qoyub suyu, görür ki, 100 dərəcədə bu su harada qoysan qaynayır, demək, başa düşür ki, su 100 dərəcədə qaynayır, mühitindən asılıdır. Əqli mərifəti ilə qanunu kəşf edir. Üçüncüsü qəlbi mərifətdir. Qəlbi tanışdıqdır. Qəlb hiss eləyir. Məsəl üçün, insan birini sevir. Bunu artıq qəlb hiss eləyir. Bu qəlbin tanışdıqdır. Bir insan bir insana nifrət eləyir. Bu, artıq qəlbin, ruhun hiss elədiyi bir şeydir. Ola bilməz bir nəfər desin, mən ağlımla nifrət edirəm. Qəlbi ilə nifrət edir ona. Ağlı ilə sevmir ki. Düzdür, orada bir mərhələdə əqlin gördüyü işlər var. Mən ondan danışmıram. Amma sevgi hissini ki, duyur ha, bədən. Hiss eləyir ha. Onu əqli ilə duymur. Onu qəlbi ilə duyur. Bu, əqlin mərifətidir. Bu, əqlin dərkidir. Heç arada deyilməyib ki, biz Quran-ı Kərimi Peyğəmbərin əqlinə nazil elədik. Görmüşsün aradasa belə şey? Deyilib, biz Quran-ı Kərimi Peyğəmbərin qəlbinə nazil elədik. Ona görə Peyğəmbər Quranı dər hiss eləyirdi. Nəinki bizim kimi, bizlə fərqi bir üstünədir. Biz o ayəni çoxuruq, o ayəni Peyğəmbər də bilir, biz də bilirik. Fərqimiz nədədir? Fərqimiz odur, bizdə əqli dərk eləmədi. Biz ağlımızla dərk eləmişik. Mən başa düşürəm ki, qiyamət var, amma hiss eləyə bilmirəm onun qorxusunu. Çünki qəlbimlə dərk eləməmişəm. Qəlbim onu duymur. Niyə Peyğəmbər deyirdi ki, bəzi cəhənnəm ayələri, qiyamət ayələri mənim saç-saqqalımı ağartdı? Niyə? Cəhənnəmə getməyəcək ki, Peyğəmbər. O cəhənnəm ki, ehtimal var, mən ora gedim, heç mənim saç-saqqalımı ağartmır. Amma o cəhənnəm ki, heç bir zərrə ehtimal yoxdur Peyğəmbər ora getsin, o cəhənnəmdən ötürü saç-saqqalını ağardır. Niyə? Fərq nədədir? Çünki o hiss eləyir onu.
mən hiss eləmirəm. Mən dərk eləmişəm, nəzəriyyəni dərk eləmişəm. Nəzəri şəkildə başa düşürəm, qəbir var, sorğu sual var. Məndən soruşacaqlar bütün əməllərimi, bütün baxışımı, bütün düşüncələrimi, bütün zənnlərimi, güman var ha. Bir mömin bir şey eləyir, mən də sui zənn eləyirəm, ya hüsnü zənn eləyirəm. O cümana qədər məndən soruşacaqlar, bu cüman nə üçün idi? Niyə onun əməlinə pis cümana düşdün sən? Bunun hamısı məndən soruşacaqlar. Və mən bunu dərk eləyirəm, amma əqlimlə. Hiss eləmirəm bu necə olacaq. Ona görə qorxu yaranmır məndə.